Hoş gördük izleyiciler. Kanun Studiyasında Açıq Söz programının növbəti buraxılışı ilə yenə efirdik. İzleyiciler, bugün ölkəmizdəki real durumu değerlendirəcəyik. Ölkədə neler baş verir? Pandemiya ilə mübarizənin səviyyəsi necədir? Əhalinin sosial-iqtisadi durumu nədən ibarətdir? Və artıq bunu o qədər danışırıq ki, amma hər halda durum bizi buna vadar edir. Bütün bu məsələlərə, eyni zamanda ölkədə baş verən siyasi proseslərə də bir vətəndaş cəmiyyəti institutunun təmsilçisinin nüqtəyi nəzərini sizə təqdim edəcək. Yaxın oturun, bizimlə olun, sizin haqqında danışırıq. Əziz izləyicilərimiz, məhz sizin problemlərinizi araşdırırıq, onlara hər yollarını sizə təqdim edirik. Bizdən ayrılmayın. Əziz izləyicilər, verilişimizin qonağı, tanınmış QT təmsilçisi, Sosial Strateji Araşdırmalar Mərkəzinin rəhbəri İlqar Hüseynidir. İlqar bəy, xoş gördük sizi. Xoş gördük. Sağ olun, necəsiniz? Çox sağ olun, təşəkkür edirəm bugünkü dəvətə görə. Maraqlı mövzuların düşünürəm ki, müzakirəsini aparacaq və bu həm də cəmiyyətimiz üçün bir faydalı olacaq. Çox təşəkkürlər, biz də gəldiyiniz üçün təşəkkür edirik. Hər halda zaman zaman sizin də sosial şəbəkələrdə ölkədəki durumla bağlı həyəcan təbili çaldığınızın şahidi olmuşuq. Biz də çox istəyərdik ki, hər zaman partiya sədrləri ilə görüşürük, ekspertlərlə görüşürük. Bir də QT təmsilçisinin ölkədəki durum haqqında nöqtəyi nəzəri bizim üçün çox önəmlidir. Niyə önəmlidir? Adətən vətəndaş cəmiyyəti institutunun təmsilçisi nə iqtidardır, nə müxalifətdir. Xalqın yanında daha çox olmalıdır. Yəni, durum bundan ibarətdir. Və bugün siz hər zaman tənqidi fikirlərinizlə gündəmdəsiniz, hər zaman fikirlərinizi deyirsiniz. Elə bir zamana gəldik, çatdıq ki, ölkədə pandemiya yenə tüğyan eləməyə başladı. Siz ixtisasca həm də həkimsiniz, yəni tibb universitetini bitirmişsiniz. Mən istəyərdim, elə pandemiyadan başlayaq. Necə dəyərləndirirsiniz? Ötən il bu aylarda yoluxma 100-ün altında idi, indi yoluxma 3000-in üstündədir. Halbuki ölkədə milyonlarla insan artıq aşılanıb, peyvəndlənib. Niyə bu vəziyyətə gəldik, düşdük? Mən istəyərdim ki, bir, necə deyərlər, həm tibb mütəxəssisi kimi, həm də QT təmsilçisi kimi bununla başlayaq söhbətimizi. Təşəkkür edirəm. Ümumiyyətlə, çox bir çətin dönəmdə yaşayırıq. Çətin dönəmdə o mənada ki, pandemiyanın yaratdığı fəsadlarla tam mübarizə imkanlarımız demək olar ki, nəticə vermir. Eyni zamanda bu pozisiyadan baxanda, məsələyə bu kontekstdən yaxınlaşanda isə həm də bir xaotikliqin baş verdiyini biz müşahidə edirik. Və buna görə də vətəndaşlarımızın çox böyük inamı var idi ki, sürətlə vaksinləşmə prosesi həyata keçirdikdən sonra pandemiyanın yoluxma imkanları da azalacaq və beləliklə biz tədricən COVID-19-la vidalaşmağa yaxınlaşacaq. Təəssüf ki, bu baş vermir. Biz əksini müşahidə edirik. Belə ki, əgər biz ötən illə indiki ili müqayisə eləsək, vaksinləşmənin sayı sıfır olduğu bir dönəmdə, elə bax, bu avqust, sentyabr ayında mən xatırlayıram, təxminən 160, 70 və hətta sentyabr ayının ilk 10 günündə 35-ə, 37-yə düşmüşdü yoluxma sayı. Amma təqribən 3 milyona yaxın, bilirsiniz ki, artıq Azərbaycan vətəndaşları ikinci doza vaksinləşmədən keçiblər. Baxmayaraq ki, burada müxtəlif vaksinlər tətbiq olunub, amma praktika bunu göstərir ki, adətən pandemiyalarla, epidemiyalarla, viruslarla mübarizədə ən doğru yol peyvəndlənmədir. Ən doğru yol peyvəndlənmədir. Və tarixən biz dünya tibbi təbabəti mövcud olduğu gündən biz görmüşük ki, məhz müxtəlif pandemiyaları, müxtəlif epidemiyaları məhz
vaksin icat olunduğundan sonra ve vaksinleşme prosesi baş verdiğinden sonra yenebilmiş. Ama COVID-19'un bu veya diğer form alışkanlıklarının meydana çıkması tabii ki bizim imkanlarımızı da artırır. Sanki azaldır üstelik. Sanki bu virüsün özü müxtəlif manevralar etmə imkanı kazanır. Yani burada vətəndaşlarımızın da məyus olduğu məsələ və inamsızlaşmasının səbəbi bir növ COVID-19'un hansısa bir deyək ki, qruplaşmalarının, hansısa bir dünyada mafiyoz qruplaşmaların və yaxud da ki, əczaçılıq sənayesində çalışan hansısa ciddi bir biznesə nəzarət edən oligarxların, böyük biznes adamlarının marağına və onların yaratdığı bir proses olduğunu düşünməyə başlayıblar. Və burada haradasa həqiqət yükünü biz bir tərəfə qoysaq, şübhələrin olmasına əsaslar yaradan faktorun da biri odur ki, keçən il bu vaxtı, məsələn, Azərbaycanda vaksinasiya ilə yoluxma sayı arasında harısı bir təsmi tənasiblik yaranır. Yəni, keçən vaxtı vaksin yox idi. Vaksinləşmənin olmadığı, sıfır olduğu dövrdə demək olar ki, biz pandemiyanın, demək, COVID-19 demək olar ki, azalmaq və çox həddən artıq azalmış bir dönəmdəydi. Və o dönəmdə maraqlı burasındakı aparılan mübarizə tədbirləri ilə indiki dönəmdə aparılan mübarizə tədbirləri arasında da kifayət qədər fərqli mövqeylər, fərqli yanaşmalar. İnkişaf olmayıb, geriyə tənəzzül olub. Yox, mən tənəzzül deməzdim, Sadəcə olaraq bir arxayınçılıq deyərdim buna. Məsələn, xatırlayırsınızsa ki, keçən il, ötən il bu vaxtı toyların, deyək ki, qadağa olunması gündəmdə idi, tam toylar qadağan olunmuşdu. Rayonlara giriş-çıxışlarda problemlər vardı. Əslində baxanda, bu insan hüquqları kontekstindən yanaşanda bunlar hamısı xeyli, deyək ki, ziddiyyət təşkil edir və kifayət qədər psixoloji, sosial-psixoloji baxımdan da o qadağaların olması, demək olar ki, vətəndaşlarımızın da həm hüquqların pozulmasına, həm də sosial-psixoloji durumunun pisləşməsinə gətirib çıxarır. Müqəl bəy, toyların qadağan olunduğu, məsələn, dekabr, noyabr ayında keçən il qadağan olunmuşdu. Şəxsən mən həmin dönəmdə COVID-19 virusuna yoluxmuşam və təxminən bir aya yaxın yatmışam, yəni ev şəraitində. Amma toylar yox idi. İndi biz toyları real olaraq iyul, avqust aylarında, avqustun 10-una qədər də Azərbaycanda toy mərasimləri keçirildi. Amma iyun ayında toylar qadağan olunduğu zaman ölkədə böyük idman tədbirlərinin şahid olmuş. Elə deyilmi? Yəni, indi izləyici də haqlı olaraq bizə deyə bilər ki, bizim toylarımızın nə dəxli var buna? Hakimiyyət özü beynəlxalq tədbirlərin keçirilməsinə şərait yaradı. Elə deyilmi? Bəs mən o məsələyə qayıdacaq idim. Yəni, biz nəyi demək istəyirəm? Mən onu demək istəyirəm ki, biraz sözümü kəssiz, mən demək istəyirəm ki, bax, o qadağalar, toylara qoyulan qadağalar və rayonlara giriş-çıxış, səyahətlərə olan qadağalar və indiki durum artıq bir daha onu sübut elədi ki, pandemi ilə mübarizədə bu qadağalar da əsaslı rol oynamır. Yəni, mən ora gətirmək istəyirəm. Yəni, biz artıq o dövrə gəlib çıxmışıq ki, istər qadağaların tətbiq olunduğu dönəmdə, istər qadağaların aradan qaldırdığı dönəmdə tamamilə fərqli-fərqli situasiyaların şahidi oluruq. Mən elə gəlir ki, vaxtında başqa ölkələrdə olduğu kimi biz bu qadağaların son dərəcədə sərtləşdirilməsinə yox, onun bir qədər liberallaşdırılmasına şərait yaratmalıydıq və həmin yoluxmaların, insanların yoluxmasının sayının nə qədər çox olsa, nə qədər tez bu proses baş verib və o immunitetin qazanması hallarını biz çoxalsaq, belə olduğu halda biz ölüm risklərini aradan qaldırmağa yaxınlaşa bilərik. Amma bir şeyə fikir verin, bu günlərə artıq 3000 civarında pandemiyadan yoluxmalar var, yəni COVID-19-a yoluxmalar var. Amma 3000-ə ötən illərdə yoluxan
dövrdeki ölümlerin sayının indiki ölümlerin sayında azalma müşahede edirik. Yani bu onu bir daha gösterir ki aparılan vaksinasiya peyvendilenme tedbirleri COVID-19'un yayılmasında çok da helalik ciddi bize ilerleyiş imkanlar yaratmasa da bile her halde onun müşahede edirik ki biz ölüm sayının azalmasını artık azalmasına çıkabilmişik. Yani kütlevi ölümlerin sayı demek olar ki bu proses döneminde azalır. Yani vaksinleşmenin sayının artması yoluxmanın sayıyla yox ölüm sayılarının azalmasıyla artık öz belə deyək ki müsbət nəticələrini verməkdə hiss olunur. Və bu baxımdan mən düşünürəm ki həm vətəndaşlarımız, həm Azərbaycanın bu məsələdə tərəddüd edən kəsimi bu peyvəndlənmə prosesində bir bilavasitə könüllülük nümayiş etdirməlidir. Nəticə itibarilə biz ölüm sayının azalmasına həm də o psixoloji baxımdan rahatlık yaranmasına nail olabileceği. Yani insanlar artık vaksin olunduktan sonra özünde bir psikoloji güven yaranmış hesab edilir ki biz artık belə deyək ki pandemiye tam tabi olmayacak. Yani burada devletin görebileceği işler neden ibarətdir? Devletin görebileceği işlerse əhalinin indiki şəraitdə, indiki bu həm də pandemiyanın yayıldığı bir dönəmdə vətəndaşların həm də sosial imkanlarının, sosial qayğılarının artırmasına çox ciddi töhfələr verməlidir. Yəni bilirsiniz ki, artıq koronavirusun yaratdığı o psixoloji sarsıntılar, iş rejimlərinin demək olar ki, uzun müddət dayanması və demək olar ki, insanların maddi imkanlarının zəifləməsi bu baş verdikdən sonra birdən-birə yeni iş şəraitinə, yeni imkanların yaranmasına, yeni imkanların əldə olunmasına belə deyək ki, adaptasiya dövründə çox ciddi çətinliklər var. Və o adaptasiya dövründə bilirsiniz ki, hətta xeyli kiçik və orta sahibkar subyektləri bağlandı koronavirusun yaratdığı problemlərdən. Bu mənada həm də dövlətin vətəndaşlar üzərində sosial qayğılarının artırılmasını təminatını mən də onu deyirəm. İqtisadi, sosial durumu dəyərləndirək söhbətimizin davamında. Onsuz bu pandemiya insanların cibinə də, evinə də, soyducusuna da o qədər böyük zərbə vurdu ki, mən də bax son günlərdə savaşdan sonraki dönəmdə hakimiyyət, mən hər verilişimizdə demək olar deyirəm bunu. Və özümün borcunu bilirəm. Necə olur? Savaşda uğur qazanan milləti mükafatlandırmaq yerinə öncə dizelin, benzinin qiymətinin qaldırması yanvarın 3-dən 4-dən keçən gecə, sonra 31-də suyun qiymətinin qaldırması, son aylar ərzində işığın, qazın, elektrik enerjisinin və elektrik enerjisi və demək qazın qiymətinin qaldırılması bu təbii ki bazarda öz təsirini göstərəcək. Və bir də pandemiya. Mən istəyərdim söhbətimizin davamında pandemiya dönəmində bahalıq və əhalinin durumunu dəyərləndirək. Çünki izləyicilərimiz də bununla bağlı çox yazırlar, çox deyirlər və bizim də borcumuzdur bunları əks etdirək. Mən sizə bir şey deyim ki, biz çox təəssüflər olsun ki, bugünə qədər ölkədə korrupsiyanın kökünü kəsə bilməmişik. Hər şeyin, mən niyə deyəcəksiniz ki, bax bu sualın ardıca məhz mən korrupsiyanın adını çəkdim. Adını sadaladığımız qurumlar, tutaq ki, Azəriqaz, Azər İşıq, Azər Enerji, Azər Su və digər bu dövlətə bağlı olan səhmdar cəmiyyətlər kifayət qədər korrupsiyalaşmış, kifayət qədər indiyə qədər dövlət büdcəsinin böyük sayda vəsaitlərini deyək ki, mənimsəmiş bir dövlət qurumlarıdır və bu dövlətə olan borclarının sayı, həcmi o qədər çoxalıb ki, o qədər artıb ki, nəticə itibarilə artıq həmin qurumlar borclanmış vəziyyətə düşdülər və vaxtında Azərbaycan vətəndaş cəmiyyəti, Azərbaycan ictimaiyyəti neçə illərdir bu faktları, bu problemləri qaldırarkən,
dövlət vaxtında bu məsələlərlə məşğul olsaydı, yəqin ki, həmin dövlət qurumlarının da borclanması və kifayət qədər borclanması hadisəsi baş verməyəcəkdi. Və bu günləri istər Azər Enerji, istər Azər Su, istər Azər Qaz artıq çıxış yolunu məhz vətəndaşın cibinə girməklə haradasa gördülər və buna görə də Tarif Şurasına vaxtaşırı müraciətlər göndərdilər, qazın qiymətinin qaldırılması, suyun qiymətinin iki dəfə qaldırılması, deyək ki, benzinin qiymətinin qaldırılması, təbii ki, bu da ölkədə çox ciddi şəkildə bağlaşmanın gətirib çıxaran əsas faktorlar hesab olunur. Və nəticə etibarilə istər pandemiyanın yaratdığı fəsadlar, istər bu bağlaşmadan dolayı və kommunal xidmətlərin bağlaşmasından dolayı yaranan deyək ki, problemlər vətəndaşlarımızı bir qədər də çıxılmaz duruma salıb. Və mən hesab edirəm ki, bu qış aylarında daha çox özünü biruzə verəcək. Niyə? Çünki indiki halda enerji daşıyıcılarına vətəndaşlarımızın ehtiyacları qış ayından müqayisədə 2-3 dəfə, bəzən 5 dəfə azdır. Hal-hazırda. Hal-hazırda deyək ki, istər qaz sərfiyyatı, istər işıq sərfiyyatı qış dönəmi ilə müqayisədə azalmış durumdadır. Amma biz təbii ki, bu problemlərin yaratdığı fəsadları artıq qış dövründə daha çox ciddi hiss edəcək. Və buna görə də mən düşünürəm ki, tamamilə bir-biri ilə inkar vəziyyətdə bir durum yarandı. Nə mənada? Pandemiyanın heç olmadığı dövrdə əhalinin sosial vəziyyəti, əhalinin sosial durumunun yaxşılaşdırılması ilə bağlı istər atılan tədbirlər, istərsə də mövcud olan durum, pandemiya insanların həyatına daxil olduqdan sonra Azərbaycanda daha da sərtləşdirildi, daha da dərinləşdirildi. Bir halda ki, doğrudan da Azərbaycan artıq 44 gün savaşda bu boyda qalibiyyət əldə etmişdirsə, bir halda artıq vətəndaşlarımızın, deyək ki, dövlət, vətəndaş və ordu. Bəli, bu bax, həmin o deyək ki, inamı, həmin o güvəncin nəticə etibarilən həyata keçirilən bu tədbirlər, bu bağlaşmalar nəticə etibarilən həmin o güvəncin pozulmasına gətirib çıxarır. Ya bu mənada. Mən düşünürəm ki, dövlətin bir yenidən siyasi iradəsi olmalıdır və bu sosial problemlərlə bağlı baş verən ölkədəki xaotik duruma öz münasibətini, öz sərt mövqeyini bildirməlidir və əgər bu olmasa, mən sizə əminliklə deyirəm ki, vətəndaşlarımızın üzü qışa doğru sosial imkanlarında və ümumiyyətlə təchizat problemləri ilə bağlı çox ciddi çətinliklər yaşanacaq və bu da hər halda mən düşünürəm ki, vətəndaşın dövlətlə olan münasibətlərində çox ciddi bir çat vəziyyəti yaradacaq. Zatən o vəziyyət artıq başlayıb var, kökündən var. Ölkədə korrupsiya mövcud olduğu gündən bu var. Sadəcə olaraq dövlətin güc imkanları, dövlətin o yaratdığı dəmir idarəçilik metodları vətəndaşların öz hüquqlarının qorunması və hüquqlarının bərpa olunmasında gücsüz duruma salmışdı Azərbaycan vətəndaşını, amma bu o demək deyil ki, elə vətəndaş da öz taleyinə bir yana qalacaq. Yəni, bununla bağlı mən düşünürəm ki, bizim apardığımız çox ciddi tədqiqatlar var. İstər sahibkarların indiki halda durumu ilə bağlı, istər digər məsələlərlə bağlı. Məsələn, elementar mən sizə bir şey deyim. İmişli bazarında təxminən 200-ə yaxın baş verən yanğının nəticəsində 200-ə yaxın sahibkar demək olar ki, əmlakları tamamilə sıfır açıb. O yanğının səbəbi bəlli oldu mu? Yanğının səbəblərinə bağlı hələ ki, tədqiqatlar gedir. Bizim də təşkilatımız o prosesi daimi diqqətdə saxlayır, izləyir və mən bir şey deyim ki, İmişli bazarında hətta elə vətəndaşlar var ki, elə kiçik sahibkarlar var idi ki, bax bu toyların başladığı dövrdə paltar, üst geyim, biznesi ilə məşğul olan xanımlar var idi ki, evlərini girov qoyaraq bankdan kredit götürmüşdülər. Və həmin, deyək ki, o girovda olan evləri də, bankda girovda olan evləri də bir yana qalsın,
aldıkları vəsait, dövlətdən götürdükləri, bankdan götürdükləri kredit tamamilə yanıb külə dönüb. İndiki durumda isə o sahibkarlarla bağlı hər hansı bir dövlətin qayğısı hiss olunmur. İstər deyək ki, yerli rayon icra hakimiyyəti rəhbərliyi səviyyəsində, istər İqtisadiyyat Nazirliyi səviyyəsində və s. və ilaxır. Manipulyasiyalar bizim Azərbaycanda çox ciddi problemlərə yol açır. Məsələn, ölkə rəhbərliyində elə bir təəssürat yaradılır ki, güya Azərbaycanda şəffaflıq var, güya Azərbaycanda deyək ki, ictimai nəzarət sistemləri qurulur, amma əslində baxanda manipulyasiyalar baş verir. İstər iqtisadiyyatın idarə olunmasında, istər sosial siyasətin idarə olunmasında çox ciddi manipulyasiyalar aparılır. Yəni, vətəndaşların xeyrinə olmayan ölkə vətəndaşını hər an vəziyyətini sıfırlayan manipulyasiyalardan söhbət gedir. Tutaq ki, nəyi deyim sizə, xeyli nazirliklər yanında ictimai şuralar yaradılır. Nədir o ictimai şuralar? Bu ictimai şuralar o qədər formal və gülünc bir şəkildə proses baş verir ki, hətta nəzəri cəhətdən mən bir eksperiment elədim. Orada müstəqil QYT-lərin ümumiyyətlə həmin ictimai şuralara düşməyinə imkan verilmir. Mən nəzəri bir eksperiment elədim. Bilərəkdən bir İqtisadiyyat Nazirliyi yanında ictimai şuraya namizədliyimi verdim. Təsəvvür edin, ayın 10-una qədər həmin şuraya namizədliyi qeydiyyatının sonuncu dövrü elan olunmuşdur. Onu axşam axşam vaxtların saatlarında mənə zəng telefon açdılar və bildirdilər ki, sizin namizədliyiniz qeydiyyata alınmadı. Mən zaten bilirdim ki, mənim namizədliyimi bunlar qeydiyyatda almaqda maraqlı olmayacaqlar. Hansı kriteriyaların qeydiyyatı? Amma onların özlərinə hətta mən zəng, telefon açaraq göndərdiyim sənədlərin bir-biri, hər biri haqqında informasiya vermişdim ki, və onlar da bunun doğruluğunu təsdiq eləmişdilər. Təsəvvür edin, bizim qeyri-hökumət təşkilatları müxtəlif formada layihələr həyata keçirir də. Onların hər birisi bizim əmək kitabçalarımıza yazılmır. Yəni, layihələrlə bağlı, bütün layihələrlə bağlı əmək kitabçasında qeydiyyat aparılmır. Yəni, görün, təsəvvür edin, Nazirlik İctimai Şuranın seçiləcək şəxsdən əmək kitabçasını tələb edir. Qeyri-hökumət təşkilatı əmək kitabçası olmadıqda isə həmin iqtisadiyyatla bağlı hansısa bir bizim tutaq ki, təhsilimizi təsbit edən sənədin olmasını istəyir. Mən də İqtisad Universitetində aldığım ikinci təhsillə bağlı diplomumu göndərirəm və bunlar əksini mənə deyək ki, İraq bildirirlər ki, əmək kitabçanızda yoxdur və əmək, amma özləri bildirirlər ki, əmək kitabçası olmasa da diplomunuzu göndərir. Yəni, elə bir orada bir, belə deyək ki, bir loru dildə desək, hörümçək toru qururlar ki, elə bir filtr yaradırlar ki, sərbəst, deyək ki, müstəqil olan qeyri-hökumət təşkilatlarının bu sistemlərə düşməsi mümkünsüz olsun. O ictimai şuralar indiyə qədər nə faydası? Heç bir fəaliyyəti olmayıb, heç bir faydası olmayıb. Bu sadəcə olaraq mən ona görə dedim ki, bunlar sadəcə ölkə prezidentinin irəli sürdüyü, sərəncamdan irəli gələn formal bir prosedurlara uyğun olaraq güya bu nazirliklərin fəaliyyətində ictimaiyyətin nəzarəti olacaq deyilə bir formal bir qurum yaradılar. Orada da deyək ki, elə bir sistem qurublar ki, istədikləri insanlar həmin qurumda təmsil olsun. Yəni, kriteriya nədir? Kriteriya ondan ibarətdir ki, mütləqdir ki, sən səhv düz ölkədə hər şeyin yaxşı olduğunu deməlisən. Başa düşdünüz. Tənqidi deyək ki, məqamlardan uzaq olmalısın. Amma başa düşməlidirlər ki, Azərbaycan cəmiyyətini bu cür inkişaf etdirmək olmaz. Azərbaycan cəmiyyətini bu cür idarə etmək olmaz. Və bax, bu idarə etmələrin, bu cür yanaşmaların, bu cür manipulyasiyaların nəticəsidir ki, biz bu günləri ölkənin ən, deyək ki, aparıcı bölgüsü olan, idarə etmə bölgüsü olan parlamentin hansı vəziyyətdə elə mən də parlamentdən bağlı sual vermək istəyirəm. Olduğunu biz nümayiş edirik və müşahidə edirik. Elə o ictimai şuraları qeyd elədiyiz. Azərbaycanda elə bir parlament mövzudu olub ki, 2015-ci il parlamentinin biz şahidi olduq ki, 2019-cu ilin noyabr ayının sonları idi. Özləri elan elədi ki, biz layiq deyirik, biz buraxılırıq. Sonra 2020-ci ilin fevral ayının 9-unda yeni seçki keçirdilər. O da göz önündədir və o həmin seçkinin
o ortaya koyduğu məhsullar bugün, belə deyək, kal məhsulu var, çox yetişmişi var və s. və s. özlərini göstərməkdədir. Yəni parlament simasında və bugün mən cəsarətlə deyə bilərəm ki, Azərbaycanın çağdaş tarixində indiki parlament qədər hədəfdə olan parlament olmayıb. Yəni adına parlament, ya nə deyiriksə deyək, məclis deyək. Tamam, yəni deputatlardan söhbət gedir. Niyə Azərbaycanda parlament bu şəkildə düşdü? Niyə Azərbaycanda qanunvericilik orqanını bu şəkildə saldılar? Mən istəyərdim söhbətimizi elə bu şəkildə davam edək. Çünki bir neçə həftə öncə o deputat İldəniz Səlimovdan bağlı da sizin bir kəskin mövqeyiniz olmuşdu. Bilirsiniz necədir? Biz o niyə sualına tam olaraq cavab verməzdən öncə baxaq gerək proses hansı mərhələlərlə həyata keçirilir. Əvvəla biz məsələyə buradan yanaşmalıyıq ki, niyə Azərbaycanda seçki institutları və seçki administrasiyası bu qədər bir siyasi qüvvənin nəzarət altında olmalıdır? Və niyə seçki administrasiyası başdan ayağa bütün seçkiləri saxtalaşdırmalıdır və bütün seçkilərdə deyək ki, saxtalaşdıra-saxtalaşdıra heç bir cəza almamalıdır. Bax, birinci məsələyə buradan yanaşmalıdır. Niyə biz tutaq ki, ölkədə parlament seçkilərini proporsional sistemə keçid etmirik ki, həmin proporsional seçki sisteminin yaratdığı imkanlar eyni zamanda seçki administrasiyasını və seçki komissiyalarını bir siyasi qüvvənin monopoliyasından çıxara bilsin. Əgər söhbət tam demokratiya və islahatlara keçiddən söhbət gedirsə, birinci növbədə biz nə edəməliyik? Seçki administrasiyasını düzgün formalaşdırmalıyıq. İndiki Azərbaycan parlamenti ümumiyyətlə parlament adında bir qurumun deyək ki, müxtəlif siyasi partiyalardan təmsilçiliyindən söhbət gedə bilməz. Çünki niyə? Hər bir deputat bir mandatlı, yəni majoritar qaydada təyin olunub. Yəni, tutaq ki, əgər bu günləri mən bir dəfə bunu demişəm, Azərbaycan parlamentində bir tərəflər də təmsil olunur güya, düzdürmü? Bəli. O bir tərəflərin bu günləri hərəsi bir partiya yaradıb, Ədliyyə Nazirliyindən qeydiyyatdan keçsə, onda nə baş verəcək? Onda statistika artacaq da, tutaq ki, deyəcəklər ki, parlamentdə siyasi partiyaların təmsilçiliyi çoxalır. O necə çoxalır? Hər bir, və onlar yeni bir partiyanı qeydiyyatdan keçirən kimi, tam olaraq indiki qanunvericiliklə Azərbaycan dövlət büdcəsindən maliyyələşmə tələb edəcəklər. Çünki qanun buna imkan verir. Bəli, bəli. Necə ki, məsələn, misal üçün deyirəm bunu, mənim oponentimin Razi Nurullayev, məsələn bunu mən misal üçün deyəcəm, parlament seçkilərinə bir tərəf işsiz kimi qatıldı və onun o yaratdığı partiya nədirsə onu qeydiyyata alan kimi statistikaya daxil elədilər ki, Azərbaycanda pluralist parlament var və burada siyasi partiyaların sayı çoxdur. Eyni zamanda Real partiyasının Erkin Qədirli bir tərəf kimi və parlament seçkilərinə qatıldı. Bilirsiniz ki, parlament seçkiləri öncə biz öz deyək ki, bəli, orada qeyd olunur. Orada qeyd olunur partiyalılıq məsələsi. Biz qeydiyyat zamanı qeydiyyatdan keçməmişdik. Qeydiyyatdan bir tərəf kimi keçiblər. Heç bir siyasi partiyanın üzvü olmadıqlarını bəyan ediblər və parlamentdə təmsil olunduqdan sonra partiyaları qeydiyyata alınan kimi artıq real partiyasını parlamentar partiya kimi qəbul edirlər. Yəni bu bir abırçılıqdır. Belə bir şey Azərbaycan yox, dünya tarixində bu qəbul olunmayan bir şeydir. Ya partiya kimi proporsional qaydada parlament seçkilərinə qatılır, əgər yox, majoritardırsa, o parlamenti çox partiyalı parlament kimi qəbul olunması konstitusiyon olaraq ziddiyyət təşkil edir. Yəni, mən bu mənada, birinci növbədə həmin o
parlamenter partiye sistemini, biz parlamenti çok partiyalı sisteme keçmək üçün biz proporsional sistemini tətbiq eləməliyik ki, həmin seçki administrasiyası, mərkəzi seçki komissiyası da daxil olmaqla bir tərəflərdən deyil, məhz ayrı-ayrı siyasi partiyalardan da həqiqətən də təmsil olunsun. Bu bir. Əgər seçki sistemlərində bu qədər biabırçı saxtakarlıqlar, qutu oğurluqları, bülletenlərin gizlədilməsi, bu və ya digər məntəqələrdə, necə ki, məsələn, mənim imişli 79 saylı təmsil olduğum dairədə, o məntəqələrdə rəqəmləri süni olaraq şişirdim, kimisə parlamentin deputatı etdilər, o şeylərin olmaması nə vaxt baş verəcəksə, onda da bizim şəffaf və demokratik, azad və xalq tərəfindən qəbul olunmuş bir parlamentimizin olmasına şahid olacaq. Yüqar Bey, seçki gözlənilir mi? Yəni, siz gözlənilir mən seçki deməkdə, öncəsi kimi danışdınız? Ümumiyyətlə bilirsiniz ki, bu dəqiqə Azərbaycan ictimaiyyətində bu çox ciddi müşahidə müzakirədədir. Əgər biz bu günləri parlamentdə baş verənlərin artıq vətəndaşlar tərəfindən ciddi narazılıqlara buna qədər olmamış ki, Azərbaycan vətəndaşı öz parlamentinə bağlı bu boyda müzakirələr açsın. Eldəniz Səlimov olayı, onun da Ayrıca Tahir Kərimlinin o Eldəniz Səlimova bir deyək ki, müəmmalı müdafiəsi, hətta mən artıq intihar etmək həddindəyəm, məni parlamentdə deputat dostumun uşağının toyuna da çağırmadı deyə bunun baş verməsi. Sonradan İsfəndiyar Vəhabzadənin Jirinovskiyə qarşı haqlı olan nəhayət içində bu insandır, bu da insandır. Nəhayət öz xalqının, öz millətinə qarşı bu boyda təhqirləri rəğmən bunun alovlu, belə deyək ki, o deyək ki, emosional cavabına görə Rasim Musabayevun parlamentin deputatının bu günləri Rusiya xalqından üzr istəməsi bu o deməkdir ki, bu parlament çox ciddi siyasi sarsıntılar yaşayır, siyasi böhran yaşayır və xalq tərəfindən ciddi şəkildə narazılığa gəlib çıxan bir parlament obrazı yaradıblar. Siz təsəvvürləyin, bir parlament deputatının nə bilim, diplomu gedib, ümumiyyətlə heç mövcud olmayan bir universitetin adına diplom ortalığa qoyurlar və bu diplomu, hüquq fakültəsinin diplomunu təhsil nazirliyi akreditasiya edir. Yəni, təsəvvürlə, nə boyda xaotik bir dövrə, bir idarəçilik formalaşıb. Nə qədər, niyə vətəndaş cəmiyyətinə, niyə müstəqil siyasətçilərə inam yoxdur? O forma, o inamsızlıq mühitini kim formalaşdırır, niyə formalaşdırır? Mən yadıza gəlir, bizim bir keçən il, mən səhv eləmirəmsə, bir debatımız olmuşdu, burada bir müzakirələmişdi olmuşdu. Mən belə bir ifadə işlətmişdim və o ifadənin üzərində yenə də qalıram. Niyə bizdə dövlət idarəçilik strukturunun, istər qanunvericilik hakimiyyəti, istər məhkəmə hakimiyyəti, istər icra hakimiyyəti strukturlarında milliləşmənin qarşısını alırlar? Niyə? Biz təsəvvürləyin ki, əgər biz milliləşməyə getməsək, bu böhran daha da dərinləşəcək. Mən sizə bir şey deyim. Bugün Azərbaycan parlamentinin təxminən 50%-dan yaxını, mən deyərdim, 50%-dan yaxını məhz Rusiya pərəst mövqeydə olan deputatlardır. Yəni, bu çox ağır iddia deyil mi? Xeyr, çox ağır iddia deyil. Mən məmnuniyyətlə bunu deyirəm. Əgər bu günləri fikir versək ki, Azərbaycanın müstəqillik dönəmindən bu günə qədər parlamentdə təmsil olunub, özünü buraxıb yenidən parlament seçkilərinə qatılan deputatların da tərkibini izləsəniz, hamısı keçmiş SSR və Rusiya dönəmindən qalan partiya nomenklaturadır. Və bu günləri yeni bəzi siyasi qüvvələr həmin o prosesə də qoşulublar. Gənclər adı ilə daha çox Rusiya universitetlərindən diplom oğurlayıb gətirən gənclər, elə biri də mənim aponentimi məmnuniyyətlə deyirəm, Leningrad Universitetindən bir hüquq fakültəsindən, Sankt-Peterburg Universitetindən hüquq fakültəsindən diplom gətirib və o diplomu... Söhbət kimdən gedir? Razi Nurullayevdən. Bəli, onun da bu günləri əgər CV-sinə, biografiyasına baxsanız,
Sankt Petersburg Hukuk Üniversitesi'nin mezunudur güya. Ama ne vakit Sankt Petersburg'a gidip, ne vakit okuyup, ne vakit orada auditoriyada oturup o diploma alıp, bundan bağlı biz araştırma yaparım onlar. Yani demeyi de maksadım oldu ki, ben bunu gerezli mövqeyi kimi demirəm, real olan mövqeyi kimi deyirəm. Real olan mövqeyi kimi deyirəm ki, doğrudan da bu günleri parlamentdə, bu günleri əgər ciddi bir tədqiqat aparsaq, baxacaqsınız ki, parlamentin 50%'ın hərəsinin Rusiyanın bu və digər universitetlərinin birinci, ikinci təhsil diplomları mövcuddur. Yəni deməkdən məqsədim odur ki, məhz bax, bu insanların, o haradasa belə deyək də, şəxsi sədaqət prinsipləri əsasında, deyək ki, o xəyanət prinsipləri əsasında oponentlərinə qarşı xəyanət prinsipləri əsasında nə vaxta qədər ki, biz parlament formalaşdıracaq, Azərbaycanda bu böhranı daimi müşahidə edəcəyik. Və buna görə də mən düşünürəm ki, kifayət qədər ciddi faktordur ki, milliləşmə parlamentdə də baş verməlidir. O cümlədən dövlət icra hakimiyyəti strukturlarından tutmuş, bizim ən, deyək ki, bu günləri zəif həlqəmiz olan, seçkili orqanımız olan bələdiyyələrə qədər. Yəni, bu baş verməsə, bizim apardığımız bu manipulyativ tədbirlərin hər hansı bir nəticəsi olmayacaq. Və mən əminəm ki... Bizim deyərsən, yəni hökumətiniz. Azərbaycan, bəli, Azərbaycan hökumətiniz. Və mən əminəm ki, bu xüsusda çox ciddi siyasi partiyalar var ki, milli strateji düşüncələrə sahib olan çox ciddi siyasi partiyalar var. Onların əməkdaşlığı çox əhəmiyyətli dərəcədə baş verməlidir. O cümlədən Azərbaycanda kifayət qədər millətini sevən və Azərbaycanın bütövlüyü, Azərbaycanın milliləşməsi uğrunda ideya belə deyək ki, tartışmasında olan və hər zaman bunu cəmiyyətə ötürən ciddi vətəndaş cəmiyyətləri, cəmiyyəti institutları var ki, bunlara deyək ki, müraciət olmalıdır. Bunlardan ümumiyyətlə, ölkənin kadr potensialı bir abırçı gündədir. Bu günləri Azərbaycan siyasi hakimiyyətinin kadr bankı yoxdur. Təsəvvürləyən kadr bankı yoxdur bu ölkənin. Niyə yoxdur? Çünki fikir verirsiniz, kimləri parlamentə gətirib calaşdırıblar, saxta yollan otuzdurublar. Bunlar kadr deyil. Bunlar ölkənin siyasi həyatını gücləndirmək gücündə olan insanlar deyil. Amma Avropa təhsilli, Amerika təhsilliləri də gətirirlər. Onlar da nəsə özlərini göstərə bilmirlər. Seçim təbii olmalıdır. Əgər biz tutaq ki, təbiətdə baş verən hadisələrə baxsaq, təbii seçim deyilən, təbii seçimə deyilən bir seleksiya var. Düzdür. O təbii seçimədə uğur qazanır. Təbiət təbii seçmədən uğur qazanır. Bizdə isə istər Avropa təhsilli olsun, istər Rusiya təhsilli olsun, istər Azərbaycan təhsilli olsun, fərqi yoxdur. Seleksiyanı təbii apara bilmirik. Əgər o seleksiya doğru, düzgün, təbii olsa, bu günləri bütün Azərbaycan cəmiyyətinə plüralizm, demokratiya və dəyərlərin inkişafını özündə əks elətdirən bir liberallaşmaya gedilsə, eyni zamanda islahatlara gedilsə və sərbəst imkanlar yaradılsa ki, bütün qüvvələr yarışda öz potensialını ortaya qoysun və sonunda heç bir saxtakarlığa getmədən əsil qalibi, əsil xalqın tərəfindən seçilmiş şəxsi parlamentə, bələdiyyələrə otuzdurulsa, onda o olacaq təbii bir, normal bir seçkin. Və bu seçkinin nəticəsində də Azərbaycan xalqı çox ciddi uğurlara imza ata biləcək. Nəinki, bu günləri Eldəniz Səlimovdan başlayaraq, məsələn, Etibar Əliyev ümumiyyətlə deputata yaraşmayan davranış və deputata yaraşmayan ifadələr işlədir. Fazil Qəzəmfəroğlu, o baxmayaraq ki, vaxtı ilə Azərbaycanın siyasi səhnəsində Əbülfəz Elçibəy kimi bir şəxsin ən yaxın çevrəsindən çıxmış, demokratik düşərgədə olmuş bir şəxs olmağına baxmayaraq, birinə üzr istəyəm ifadəmə görə bit, birinə mandaluşka, birinə digər ifadələrlə təhqir edici artıq ifadələr işlədir və bu, belə deyək, ümumiyyətlə Azərbaycanla bağlı
o müstəqilliyi ilə bağlı, Azərbaycanın milliliyi ilə bağlı hər hansı bir mövqe sərgiləmirsə, demək ki, bu parlamentdə ciddi böhran var. Yəni, bu günləri insanların, xalqın az-çox 5-3 nəfərdən deyək ki, gözləntiləri varsa və bu gözləntilərdə özünü doğrultmursa, demək ki, ictimaiyyətdə gedən müzakirələrin hansısa bir əsasları var və bugün daha çox o əsasları ittiham edən və birdən-birə sanki bir komanda alırmış kimi 30-40 deputatın bu deyək ki, bu olayla bağlı yeni parlament seçkilərinin keçirilməsində olan baskısının şahidi oluruqsa, demək ki, artıq belə bir siyasi iradə ortada var. Çox təşəkkürlər İlqar bəy. Ölkənin çox önəmli məsələlərinə toxunduz bir QT rəhbəri kimi. Həm pandemiya bugünümüzün bir bəlasıdır, həm mövcud parlament bugünümüzün bəlasına çevirilib, yəni öz fəaliyyəti ilə. Gerçəkdən və onların təşvişi də göz önündədir. Nələr baş verəcək? Qarşıdakı aylarda buna şahid olacaq. Əzizləyicilər, verilişimizin qonağı Sosial Strateji Tədqiqatlar Mərkəzinin rəhbəri İlqar Hüseynli idi. İlqar bəyə təşəkkür edirik. Çox sağ olun, mən də təşəkkür edirəm. Siz sağ olun, var olun, təşəkkürlər. Daha bir canlı bağlantımızın, daha bir görüşümüzün sonuna gəlib çatdıq. Sağ olun, sağ ola qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Təşəkkür edirəm, sağ olun. Çox sağ olun.